Salam hörmətli tamaşaçılar, əziz idman həvəskarları. Milli gimnastika arenasından Bədii gimnastika üzrə 37-ci dünya çempionatından növbəti reportajı sizə təqdim edirik. Yarışların 3-cü günündə təsnifat mərhələsi davam etdirilir və indi gürzlər eləcə də lentlə hərəkətlərdə finalçılar müəyyənləşdiriləcək. Bu yarışda Respublikamızın da 3 nümayəndəsi xalçıya dəvət olunacaq. Məryəm Səfərova, Veronika Qudis və Zöhrə Ağamirova. Ümumiyyətlə, indiki təsnifat mərhələsində 42 idmançı iştirak edəcək. Azərbaycan gimnastlarının sıra nömrəsi 24, 26 və 28-dir. Ümid edirik ki, idmançılarımız uğurlu çıxışları ilə azarkeşləri sevindirəcəklər. Ümumiyyətlə, təsnifat mərhələsinin iştirakçıları arasında ölkələrin böyük əksəriyyətinə 3 yer verilib. 3 gimnast hər bir ölkəni təmsil edir. Bunların arasında Xorvatiya, Çin Xalq Respublikası, Kolumbiya, Belarusiya, Avstraliya, Kipr, Türkiyə, Ukrayna, Macaristan, Qazaxıstan, Gürcüstan, Belçika, Misir və Estoniya atletlərini göstərmək olar. Əvvəlcə meydana Xorvatiya və Çin gimnastları dəvət olunacaqlar. Növbə ilə Lana Sambol, Jiaqiu Liu, Laura Bozic, Lin Yunvan, Petra Ribarić, Ya Tinjao və Alina Karnasko. Bu alətlərlə final yarışları isə bir gün sonra keçiriləcək sentyabrın 19-unda. Əvvəlcə gürzlərlə, daha sonra yetlə hərəkətlərdə qalib və mükafatçılar müəyyənləşdiriləcək. Ümumiyyətlə, bədii gimnastika üzrə Dünya Çempionatının bütün yarışları İdman Televiziyası ilə tamaşaçılarımıza təqdim olunur. Bildirim ki, sentyabrın 20-sində də və 21-də çox müşkülükdə final yarışları keçiriləcək və nəhayət sentyabrın 22-sində qrup hərəkətlərində Dünya Çempionatının final yarışları keçiriləcək və bununla da turnirə yekun vurulacaq. Və indi meydana Xorvatiya idmançısı Lana Sambol dəvət olunmalıdır. Və budur, təntənəli marş səslənir və giriş qapısında Lana Sambol görünəcək. Budur, Xorvatiya idmançısı Lana Sambol meydana dəvət olunur və indi o gürzlərlə hərəkəti yerinə yetirəcək.
Ana Sambal Hırvat idmançısı öz çıkışını başa vurur. Hürmetli tamaşaçılar, bizim reportajımızda Azerbaycan Gimnastika Federasyası'nın mütəxəssisi Dina Xalkəlizəli hakim Aysel Allahverdiyeva da iştirak edir. Onun da keyifləri reportaj boyu sizə təqdim olunacaq və ilk növbədə biz əlbəttə bundan əvvəlki final bərhələsinin yekunları haqqında bir daha məlumat vermək istərdik. Buyurun Aysel xanım. Nəticələr haqqında qısaca olaraq. Bizə qoşulan yeni tamaşaçıların hər birini salamlayıram. Qeyd etdiyim kimi daha öncəki qruplarda dünən artıq iki alət üzrə final mərhələsi başa çatdı. Halqa ilə finalda birinci yerin sahibi Rusiyalı gimnaz Ekaterina Seleznyova oldu. Topla isə hərəkətlərdə Dina Averina ikiz bacılardan biri. Bugün isə artıq Gürz və Lentlə final mərhələsində uğrunda daha doğrusu mübarizə gedir. Artıq ikinci gimnaz çıxış edir. Onu izləyək. Zhao Hiu Liu, Çin Xalq Respublikası. Lentlə hərəkətləri yerinə yetirir. Bu Liu, Çin Xalq Respublikasının gimnastı, öz ölkəsinin milli musiqisinin melodiyalarına uyğun bir kompozisiya seçmişdi və lentlə hərəkətləri yerinə yetirdi. 12,75% Lana Sambal'ın göstərdiyi nəticə isə belədir və bu nəticə ona finala çıxmağa imkan vermədi. Lana Sambal yalnız 45-ci yerdədir və hələ onun bu pillədən sıxışdırılacağını da gözləmək olar. Çünki digər gimnastlar daha yaxşı nəticələr göstərə bilərlər. Bu isə Xorvatiya komandasının daha bir üzvü Laura Bodicdir. Gürzlərlə hərəkətləri yerinə yetirir. Xorvatiya idmançısı Laura Bodic güclə hərəkətləri yerinə yetirdi. Məncə bu onun komanda yoldaşı Lana Sambolun çıxışlarından daha yaxşı idi. Görək hakimlər bəs necə qiymətləndirəcək bu idmançının çıxışını. Bir qədər çıxış etmiş Çin təmsilcisi Liu Yao'nun qiyməti isə 16,900 qaldı.
16 tam onda 9 bir ediniyorlar ama bu da o kadar yüksek netice değil ve bile bir göstericiyle Zhihao Liu finala çıkabilmeyecek. Bu ise Çin komandasının daha bir numayendesi de Lin Qiyun Wang. O da lentle hareketleri yerine getirmeli. Gençler, Çin idmancısı Lin Yunwang öz çıkışını başa vurur. Lentle hareketleri yerine getirdi ve bir kadar evvel onun komanda yoldaşı Zhihao Liu 16.9 ballı belli, yalnız 12. yeri tuttu. Artık bununla bağlı müeyyen kayıtlarda bildirilir ve bu da o demek ki o ilk 8'liğe dahil olabilmedi. Ve onun komanda yoldaşı Lin Yunwang bu idmançının finala çıkacağını ihtimal eləmək mümkündür mü? Düşünmürəm final mərhələsinə vəsiqə qazana bilsin, baxmayaraq ki, nəticə bir o qədər zəif deyil, lakin final mərhələsi üçün yetərli deyil. Və bu məqamda Laura Bozic'in də nəticəsi elan olunur. 13.35 və yalnız 43-cü yer belə məlum olur ki, hələlik A qrupunda nisbətən zəif idmançılar qalçıya çıxırlar. Amma indi gəlin diqqət edirək, Petra Ribaric, Xorvatiya. Petra Ribaric hərəkətləri yerinə yetirdi, amma hiss olunurdu ki, bunları böyük çətinliklə yerinə yetirirdi və bu idmançının fiziki hazırlıq səviyyəsi də o qədər yüksək deyildi, bəli. Alətlə, daha doğrusu bədəni ilə çətinlik elementlərində bir qədər çoxlamazlıqlar var idi. Bir qədər küsləri olduğuna görə belə bir məqam yaranırdı.
Əslində onun təbii fiziki keyfiyyətlərindən irəli gəlir. Bir qədər elastik deyildi gimnast. Məhz bu səbəbdən də ola bilər. İndi isə növbəti idmançı Zhao Yating, Çin Xalq Respublikası. Zhao Yating, Çin Xalq Respublikasının gimnastı vətlə hərəkətləri yerinə yetirdi. Lakin onun kompozisiyası müəyyən səhvlərə görə çox güman ki, yüksək qiymətləndirilməyəcək. İdmançı çox tez-tez lentlə nə edəcəyini müəyyənləşdirə bilmirdi. Bəzən hətta lent onun ayaqlarına dolaşırdı və əlbəttə bütün bunlar xəta sayılır, büyük xəta sayılır. Bu isə favorit gimnastlardan biri Alina Harnasko, Belarusiya təmsilçisi. Gəlin onun çıxışını izləyin, daha sonra fikirlərinizi bildirərik. İdmançı Alina Harnasko. Mən deyərdim ki, D qrupunda təsnifatda bu hələlik kürzlərlə ən yaxşı proqramı idi və güman edirəm ki, belə bir kompozisiya ilə o finala dəsiqə qazana bilər. Ən yaxşı və ən maraqlı çıxışlardan biri də ard-arda həm bədənlə çətinlik elementləri, həm alətlə çətinlik elementləri ard-arda idi. Ən başlıcası bu idi ki, idmançının çıxışında bir məzmun var idi. O yalnız hərəkətləri hərəkət xatirinə yerinə yetirmirdi. Həm musiqinin tempinə uyğunlaşmaq, həm də burada nəsə bir kompozisiya nümayiş etdirmək. Bütün bunlar əlbəttə ki, azarkeşlərə daha çox zövq verir. Mən elə deyərdim ki, idmançının təkcə geyiminə görə bəlkə də ona ən yüksək qiymət vermək olar. Çox uğurlu seçilmişdir. İndi isə
Vanessa Galindo, Kolombiya, lütfen hareketleri yerine getirin. Galindo şunu başa vurup ve biz Kolombiya maçından daha çok Belarusyalı Alida Darnaska'nın çıkışına verilen kıymeti gözlüyoruz ama hele ki bununla bağlı məlumat verilmiyor. Darnasko bir kadar evvel gözleme köşesinde ve 21.6 4. yer yeteri kadar yüksek neticedir. Bence bu neticeyle Belarus idmançısı artık özünü finalda hissedebilir. Çetin ki bugün D grupunda çıkış eden diğer gimnastlar onu geçebilsin. Mövbede ise daha bir Belarusya temsilcisidir. Anastasiya Salos, o da sevilen ve güzel idmançılardan biridir. Ümumiyyətlə Belarusya gimnastika məktəbinin ənənələri zəngindir və bir qədər əvvəl biz Alina Arnaskanın kompozisiyasında da bu ənənələrin uğurla davam etdirildiyini gördük. Vanessa Galindo gözlərlə kompozisiya. Anastasiya Salos çıxışını başa vurdu. Bəli, yaxşı kompozisiya idi, amma hər halda bu proqram Alina Arnaskaya çata bilməzdi. Ümumiyyətlə, Anastasiya Salos, o da çox gözəl və güclü idmançılardandır. Çox heyif ki, bəzən çox kiçik məqamlarda, çox adi məqamlarda səhvə yol verir. Dünən də final mərhələsində çox kiçik, adi bir səhvə yol verərək yüksək bal toplaya bilmədi. Həmçinin bugün də güclərlə. Vanessa Galindo 14.35 bal və yalnız 32-ci yer. İndi isə Lina Dusan, Kolombiya komandasının daha bir idmançısı. Lentlə hərəkətləri yerinə yetirəcək. Ümumiyyətlə, Kolombiyalıların finala vəsiyyə qazanmaq
imkanları o kadar da yüksek kıymetlendirilmiyor. Mütefessisler onsuz da idmançılar harekete başlayan kimi artık onun hazırlık seviyesini tahminen müeyyenleştirebilirler. Böylelikle Lina Dusan, Kolombiya. Lina Dusan kompozisyonun sonluğunda yol verilen çok ciddi bir sef, çetin ki onun finala çıkmasına imkan versin. Növbede ise daha meşhur sevilen bir gimnast Katerina Galkina. Böyle, Belarus komandasının lideri gelirdiğiniz kimi Katerina Galkina. Belarusya komandasının bir kadar evvelki gimnastı Anastasiya Salos'un çıkışına verilen kıymeti 20.2 bal ve yalnız 11. yer. Bu onun öyle ki ettiği sefle birlikte etmeseydi belki sözsüz ki daha yüksek olar bir balı. Belli. Gelin Katerina Galkina'yı izleyin. Belarus idmançısı Katerina Galkina çıkışını başa vurdu ve hiç de pis değildi ama herhalde hakimlerin reyini gözlemek lazımdı. Lina Dusan ise 12.85 balla yalnız 42. netice gösterdi. Halçı ise növbəti Kolumbiya təmsilçisi dəvət olundu, Ariana Venus. Lentlə özünü sınayacaq, gəlin onun. Hələlik Kolumbiyalar arasında Vanessa Galindo'nun qazandığı hal daha yüksək. 14.35 və 35. yer.
Mariana Venus Kolombiya idmançısı. Məncə o öz rəfiqələrində, öz komanda yoldaşlarına nisbətən daha yaxşı şişirdi. Hər halda deyim ki, onun əlində əlində dolaşmadı. Məncə də düşünürəm ki, bu gimnastın nəticəsi məhz sizin də vurguladığınız kimi komanda yoldaşlarından daha yüksək olacaq. Və Katerina Galkina'nın halı artıq məlumdur. 21.900 halı. Dördüncü yerdədir, bəli. Bu da o deməkdir ki, Alina Qarnaska artıq 5-ci yerə indi və belə görünür ki, finala vəsiqə qazanmaq üçün 21 baldan artıq toplamaq lazımdır. Yəni, yalnız bu nəticə il 8-liyə daxil olmağa imkan verə bilər. Yalnız bu zaman gimnastlar özünü sığortalaya bilir. Julia Mader, Avstraliya. Mədər çıxışını başa vurur. Doğrudur, ritmik, dinamik bir kompozisiyaydı. Amma bir qədər əvvəl Azərbaycan, sizin də qeyd etdiyiniz kimi, burada ardıcıllıq, yəni hərəkətlərin axıcılığı o qədər də yüksək səviyyədə deyildi. Hiss olunur ki, Avstriya idmançısı bəzən dizləri tutmaq üçün müəyyən çətinlik çəkir. Bəli, bu açıq aydın kənardan artıq görsənir. Hazırlıq səviyyəsindən o açıq aydın bilinir. Tribunalarda isə bir canlanma yaranır və gimnastika yarışlarında həmişə idman həvəskarlarını, azarkeşləri, idmançıları və xüsusilə də balacaları sevindirən qurğu yenə də tribunalarda görülür və bu canlanma da məhz bununla bağlıdır. Və qeyd edim ki, onun təbəssüm doğuran hərəkətləri həmişə azarkeşlərin ürəyindən olur. Bəzən o həddindən artıq tamaşaçılara maraq göstərir, ərkənalıq edir. Amma heç kim bundan incimir və əksinə hamı onu elə öz yaxın dostu kimi qəbul edir. Budur, gördüyünüz kimi. İdman həvəskarı ilə hindiz zarafatı bir-birinin ardınca bəli, bu hərəkətlər xüsusilə dediyim ki, bu balaca idman sevərlərə xüsusilə maraqlı gəlir. İndi isə yarış meydanına Victoria Skitidi dəvət olunmalıdır. Kipr komandasının üzvü. Bəli, bir qədər öncə çıxış etmiş Venus Oriana'nın nəticəsi isə 15.400 xaldır. Və yalnız 19-cu yer. Qeyd edim ki, ümumiyyətlə təsnifatda 150-dən artıq idmançı iştirak edir və bunların arasında təsəvvür edin, yalnız 8-i finala vəsiyyə qazanacaq. Yəni, burada nə qədər tələbkarlıq olmalıdır, nə qədər sərt qaydalar tətbiq olunmalıdır ki, ən yaxşıları seçmək mümkün olsun. Beləliklə, Victoria Skitidi, Kipr.
Victoria Skitty'di. Lentley hareketleri yerine getirildi ve bu Kipr komandasının ilk idmançısıydı. Onunla birlikte hele Ereni Elina yarış meydanına davet olunacak. Ama indi nöbet Lisa Hoffman'ındı. Avustralya komandasının daha bir nümayendisi. Julia Meder ise 13 bal yarım kazandı ve 46. yeri tuttu. Bəli, dediyimiz kimi 150'den çok idmançının iştirak ettiği bu yarışta ilk 8'liğe dahil olmak için idmançlar her bir hareketine dikkat getirmelidir. Yani burada cəmi cümletanı 0.1 balda idmançının 8'liğe dahil olmasına maniçiliği görebilir. Lisa Hoffman, Avstriya. Hoffman'ın kompozisyası nispeten yaxşı alındı ama sonluqda yol verilen səhv belki de onun heç ilk 20'liğe dahil olmasına imkan vermeyecek. Bəli, sonunda olunan səhv qeyd etdiyimiz kimi her zaman ağır cərmə ilə bir bal cərmə ilə məsafədən asılı olmayaraq qiymətləndirilir. Bu səbəbə görə də qiyməti xeyli aşağı olacaq gimnastım. Hər halda Lisa Hoffman bir qədər əvvəl çıxış edən öz komanda yoldaşı Julia Meder'den daha yaxşı təsir bağışladı. Onun kompozisiyası daha maraqlı alındı. Bəli, qeyd etmək istəyirəm ki, əvvəldə də dediyimiz kimi, bu qrupda bizə Azərbaycanlı gimnastlar təmsil edir. 24 nömrə altında Məryəm Səfərova, 26 nömrə altında Veronika Qudis və 28-ci Zöhrə Ağamirova bəli bizi təmsil edəcək lentlə hər üçü. Sizcə idmançılarımızın 8'liyə düşmə imkanları necə qiymətləndirilər? Təbii ki var, az olmuyor ki dünya kuboklarında mütəbər yarışlarda final mərhələsində vəzifə qazanıblar. Eyni bu yəni güclü gimnastlarla birlikdə təbii ki ən yaxşı ümid edirik. Qarada Zöhrə Ağamirovaya yəni bəli, daha çox ümid var. Bəli. Bir qədər əvvəl çıxış edən Lisa Hoffman hələ ki nəticədə elan olunmayıb. Victoria Skitty də hələ ki öz kompozisiyasına verilən qiyməti gözləyib. Bununla bağlı heç bir məlumat verilməyib. Görünür, hakimlər hər halda indi müəyyən seçim qarşısında qalırlar. Və əlbəttə, burada ayrı-ayrı elementləri hakimlər dəqiqliklə qiymətləndirə bilərlər. Amma hər halda ümumən götürdükdə demək lazımdır ki, hakimlərin rəyləri də müəyyən qədər subyektiv ola bilər. Bəli, təbii ki, hər hakim subyektiv xalın hər zaman bizim gördüyümüz kimi olmur nəticələr. %5.3 bal Skitty'nin çıxışına verilən qiymət belədir və bu göstərici ilə Victoria Skitty yalnız 20-ci yeri tutdu. Lisa Hoffman isə hələ ki gözləyir. Bu
ise Eleni Elina'da Keeper komandasının ikinci gimnastı BLP. Diğer komandaların hamısı 3 gimnastla temsil olur. Yalnız Keeper komandasından başka bu kolektifin 2 gimnastı. Victoria Skitidi ve Eleni Elina. İlk 8'liğe dahil olmaya çalışır ama dediğimiz gibi Skitidi 20. yeri tuttu ve yarıştan çıkmalı oldu. Keeper idmançısı öz kişini başa vurur. Ve şey dedim ki adeta mütekessisler lentli hareketlerde bir cihete hususi dikkat getirirler. Lenti bir an bile hareketsiz olmamalıdır. Ama indiki kompozisyada biz defalarla bunun eksini gördük. Bu ise elbette ki cermek halıdır. Böyle her defa lent yerde hareketsiz kalırsa her defa buna göre cermek halı verir icra hakimleri. Николь Рупрехт, Австрия командасының тағы бір идманшысы. Бұл артық коллективінің соңыншы гимнасты да біргедер әвдәл Лиза Кохман вән Юлия Мэдер өз шықтарының баша ұрыплар. İdmançısı Nicole Rupprecht kürzlerle hareketi yerine getirdi. Asil Hanım bu kompozisyonla 20 baldan artık neticeye ümit beslemek olar mı? Düşünmürüm bir o kadar yüksek olsun. Düzdü. Nicole yeteri kadar tecrübeli ve tanınmış gimnastı. Kompozisyonunda çok inanlı ve sona kadar güler yüzle, yüksek ahval ruhiye ile yerine getirdi. Maraqlıdır. Görək necə qiymətləndirəcəklər onun bu çıxışını. Ama her halde bundan evvel çıxış edən gimnastları hatırlamaq olar. Məsələn, Belarus idmançılarını Alida Harnasko ve Katerina Galkina. Bundan başka Laura Bozic, Horvat idmançısı, bu idmançılar.
Malikyo Degur A grubunda keçirilən Destinkov'da daha yaxın çıxış ediblər. Bir qədər öncə çıxış etmiş Elina Eleni. Lentler çıxışına görə çox zəif nəticə göstərdi. 8 tam mində 850 xal topladı cəmi. Yolunuz 60-cı yeri tuttu. 8 tam, bəli, %85. Qeyd edim ki, bu hələlik A qrupunda keçirilən yarışlarda ən zəif nəticədir. Bu isə Türkiyə idmançısıdır. İrem Özgür. Bu komandanın da 3 gimnası 8-liyə çıxma uğrunda yarışır. Türkiye idmançısı İrem Özgür lentlə hərəkətləri yerinə yetirdi. Ümumiyyətlə, son 2-3 il ərzində biz belə mötəbər yarışlarda Türkiyə komandasının yerini çox tez-tez görürük. Əlbəttə, bu da qardaş ölkədə bədii gimnastikanın da artıq ənənələrinin yarandığını qeyd etməyə əsas verir. Bu isə Ukraynanın 2 nömrəli gimnastı Yeva Melichuk'dur. Yeva Melichuk gürzlə hərəkətləri yerinə yetirəcək. Bu komandanın da 3 gimnastı xalçıya dəvət olunacaq. Əvvəlcə Yeva Melichuk. Ukrayna idmançısı Yeva Melichuk hiss olunur ki, onun kompozisiyası tamaşaçılara zövq verir və qeyd edir ki, burada Ukraynanın idman həvəskarları da heç də az deyil, bu onları ikrarlarında görürsünüz və onlar öz əvvədənlərinin çıxışlarından zövq aldıqlarını izlətmirlər. Təbii ki, bu yolla onlar hakimlərə də təsir göstərə bilərlər. Bəli, təbii ki, hər zaman qeyd edirəm ki, artistik hakimləri bu
şu kluba musibinin kompozisə və ahəng təşkil etməsində xüsusi fikir verirlər. Görək, Yeva Melisov cəmi bir məqamda səhvə yol verdi, yanında itirdi gözləri, dərhal da götürüb hərəkətlə davam etdi. Görək, o bunun nəticəsinə də təsir edəcək. Səhnədə isə yenə bir türk gimnastı Zeynəb Özcandır. Zeynəb Özcan, bəli, bir qədər əvvəl onun komanda yoldaşı İrəm Özgür 12.4 bal qazandı. Lentlə hərəkətlərə görə bu nəticə ilə o 49-cu yerdədir. Can Lentre kompozisyonu başa çatdırıb hiss olunur ki bu idmançı öz komanda yoldaşı İrəm Özgürlə müqayisədə daha təcrübəli idi, lakin icra cəhətdən bir o qədər də deməz güclü idmançı idi. Görək, hələ ki bir qədər öncə çıxış etmiş Mələçuk Yevanın nəticəsi açıqlanmayıb. Hələ elan olunmayıb. İndi Ukrayna komandasının daha bir idmançısı Vlada Nikolçenko meydana dəvət olunmasını gözləyir. Lakin bundan əvvəl hələ Kristina Pogranichna və Türkiyəli Kamelia Tuncel də xalçıya çıxacaqlar və bundan sonra sözsüz ki, tamaşaçılar da Vlada Nikolçenkonun çıxışını böyük səbirsizliklə gözləyirlər və yalnız Nikolçenkonun çıxışından sonra Azərbaycan gimnastları xalçıya çıxacaqlar. Bəriyəb Səfərova, Veronika Gudis və Zöhrə Alamirova hamımız, öncə də idman əvəzkarları Azərbaycan gimnastları çıxışı 12.8 bal 20.450 12.8 bu yəqin icra çətinlik üzrə xalıdır, bəli. Məhkəm elementləri icra texnikasıdır. Ümumən 20.45 və 10-cu yer. Bəli, yüksək nəticə olsa da hər halda 8 yer daxil olmağa imkan vermədi. Kristina Pogranichna, Ukrayna.
pogranična, böyle çok cephetli, galebe arzusu hissi olurdu. Sekizliğe çıkmak arzusu göz kapalıydı ama hissi olur ki idmançı çok çarpışanlık etti ve sonlukta hususuyla ciddi seyfe yol verdi. Böyle, ondan evvel de Kampagitsa'nın ikinci hissesinde bir seyfe yol verdi. Çabuk bir seyfe, daha sonra laf sonlukta büyük seyfeleri itirdi gözleri. Ama bu komandanın lideri Nikol Çenka bir kadar sonra meydana çıktı. Yani ki onun da 8'liğe çıkma imkanları çok yüksek bir mesele. Kristina Pogranichna. Hele ki eşkına verilen kıymeti gözlüyor ama bununla bağlı hele ki hakimler özne ilerleyebilirler. Tamaşaçılar ise Azerbaycan cimnaslarına dediğimiz gibi Meryem Seferova 24, Veronika Gudis 26 ve Zöhre Alamirova 28. sıradadılar. Bunların nöbetesi de hemenlik yalnız 21 yıl maçı öz işini başa vurup hele daha 2 yıl maçından sonra Azerbaycan cümleslerine falça da girecek. Şu kal yarım Zeynep'i Can ve 49. yer. Kalça ise daha bir Türk gimnasta davet olunur. Kamelia Tuncel. Daha tecrübeli gimnasta. Gelin onun çıkışını izleyin. Kamelia Tuncel, Türk idmançısı, programa çok yakışı başlamıştı ama sonlukta yol verdiği setten sonra hiss olunurdu ki o ruhtan düştü ve sonlukta daha bir sete yol verdi ve bütün bunlar da elbette hakimler tarafından nezere almazlar. Ukraynalı temsilci.